qiymət cədvəlin deyir buna ayda 100 manat buna pul göstərdim mən sənə. Bu kiminsə, kim arxanana bilsə cəmaatı qardır. Biz sir qılıncı çəkib başımızı kəsir. Dövlətin sərvətini satılamayı ki, benzinə reklam pulu almalıdır. Mən Pepsi Cola, Cola satıram amma qardaş. Hamı qorxur bu kimindirsə, kiməsə arxalanıb bu. Kanalımıza müraciət edən Şirvan şəhər sakini sahibkar Qurbanxan Dəmirov deyir ki, Azərbaycan Dövlət Reklam Agentliyinin Şirvan filialının əməkdaşları ona məxsus yanacaq doldurma məntəqəsinə gələrək yanacağın qiymət cədvəlinə görə 1000 manat ödəməli olduğunu, əks halda reklamı sökəcəklərini dediklərini deyir. Sahibkar isə dövlətin yanacağını satdığını və əvvəlki satış dövriyyəsindən az qazan qaldığını, COVID-19 pandemiyasından dolayı isə işlərinin yaxşı getmədiyini və o qədər pulu ödəyə bilməyəcəyini bildirib. Sahibkar məcburiyyət qarşısında qalaraq benzinin qiymət cədvəlini üstünü bağlayıb. Qurbanxan Dəmirov reklam şirkətinə heç kimin sözünü deyə bilmədiyini, sözünü deyəni isə məhkəmə ilə hədələdiyini, polisin və məhkəmənin reklam şirkətindən qorxduğunu qeyd edir. Şikayətçi reklam şirkətinin sahibkarları incitdiyini bildirərək, üzünü ölkə başçısı İlham Əliyevə və vitse-prezident Mehriban Əliyevəyə tutaraq kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Hörmətli cənab prezident, hörmətli Mehriban xanım, sizi Şirvan şəhərindən qatı edərsək 91-ci ildə ulu öndərin deyirlər yaşayan Abkar Dəmirov Qurbanxan sizə təzədən gənə müraciət edir. Cənab prezident, bu reklamlar idarəsi yaranlanan bir bəla olub keçib boğazımıza. Gəlir qiymət cədvəlin deyir buna ayda 100 manat buna pul göstərdim mən sənə, 70 manat pul göstərdim mən sənə. Bu kolxoz bazarı deyir, bu şeydir, xalqın sərvətidir bu, dövlətin sərvətidir bu. Sokar petrolunu aldığım yanacağı getir burada kıymetin deyir yazdın ona fikir çözüm. Günde bir mektup gönderir, her gün mektup. Biz bak gör mecburiyet karşısında kalmışam, gör löhbəni bağlamışam. Gelmişam burada reklamların hamısının üstünden, hamısının üstün bağlattırıp mənə. Üstün bağlattırıp, karşı edirəm göstər bunları. Hamısını bak buranı göstər yine, kıymet cədvəlin mecburiyet karşısında bağlamışam. Bu demek onda kolxoz bazarına gedirsən, kartoşkanın qiyməti 1 manata ona reklam ondan pul almalıdır. Yarmarka arasısı xalq üçün, millət üçün orada bütün reklamları hamısına pul almalıdır. Ay yanacaq doldurması 2 əsrdir, 3 əsrdir. Tablitsələr var bütün dünyada belədir. Tablitsəyə pul verməli, yəni cənab prezident. Bu kiminsə, kim arxanana bilsə cəmaatı qardır, bir sir qılıncı çəkib başımızı kəsir. 1000 manat mən harada gözlədim? COVID-19 rentabilliyi düşüb aşağı, qabaq imkanım yoxdur. Alverimiz düşüb, imkanımız məhduddur. Elə 1000 manat mən buna hardan pul gözlədim? Gözülməz vəziyyət. Mozambikdə belə şey yoxdur ki, Qvineyada, Somalida belə şey yoxdur ki, tablitsəni bağlamışam. Ey ay prezident, ay qadı oyalım səni. Tablitsəni bağlamışam, mən məcburiyyət qarşısında. 1000 manat pul gözlədim mən. Bu hansı ölkədə var? Hansı qitədə var? Ay Əfqanistanda da yoxdur burada. Ay ki bu. Sudanda da yoxdur belə şey. Ay məcbur hamısı reklamları bağlamışam. Ay ki. Mən nağarım mən dövlətə, dövlətin sərvətini satıram. Ay ki benzinə yanacaq doldurma məntəqəsində reklam pulu almalıdır. Mən Pepsi Cola, Cola satıram mən qardaş. Kalbasa satıram, Gürcüstan suyu satıram mən. Barjomu satıram mən ay qardaş. Ay bunun haqqımızı. Hey hamı qorxur bu kimindirsə, kiməsə arxalanıb bu. Reklamlar idarəsi xoxan kimi xox qorxur hamı. Ay adın çəkmə məhkəmə ilə polis sən qorxuzur. Məhkəmə də qorxur bunlardan. Ay ki, polis də qorxur bunlardan. Bu nə deməkdir ay qardaş? Bu ölkənin yasi, yəsi sən. Ay cənab prezident, qal doyalım sən. Mehriban xanım, ay ki tarixində belə şey yoxdur. Tablitsanı söndürmüşəm, mən ki bağlamışam. Bu milləti cəmaatı incidmir. Boşuna dönün, bunu gör nədir? Bunu əraz qurun, 1000 manat sən pul gözür. Hardan gözürdüm mən 1000 manatı? Qabaqcı alver yox, sokar bu yandan, petrol bu yandan, aspetrol bu yandan, qabaqcı rentabil yox, COVID-19 bu yandan, alver düşüb nə ola? Biz nə qara bunu? Bunu hamısı reklamı pozdurubdurub mənə. Tədbiri gör, ay ki, bu kimindir, kim arxan alıblar? Hamısı buna əl vurmaq, yine tok vurar səni. Xahiş edirəm sənə, cənab prezident, buna göstərir. Heç kimin cürəti çatıb sizə məlumat vermir. Müraciətləri sizə demirlər. Heç kim demir, qorxurlar, ürkürlər, iki vəzifələri itirərlər. Başqa dönüm, qadılayalım, bax bu işlərə. Bu xüsusok yanacaq doldurma məntəqəsi reklam pulu verməlidir. Ay ki, mən benzinə reklam pulu verir. Mən benzini Rumuniyadan gətirmişəm, mən tərif eləyəm bunu. Mən bunu hardan gətirmişəm mən? Slovakiyadan gətirmişəm. Sokar petrolun benzin gətirmişəm bura. Deyir, reklam pulu, 1000 manat pulu verməlisən. Çox tanışım, benim əsəbi adamam, xəstə adamam, udar varar məni. Baxın, xahiş edirəm. Buna qulaq asan adamların cürəti kişilik olsun, sizə mərzə eləsin.
Allah sizi var olsun, Cənab Prezident, var olasın. Dövlət məmurları xalqla bir yerdə olmalıdırlar. Mən həmişə demişəm, hər bir dövlət məmuru, o cümlədən də Prezident xalqın xidmətçisidir. Xalq etibar edib bizə və biz də bu etibarı, inamı hər gün doğrultmalıyıq.